Deməli, ən çox sevdiyim misallardandır. 166. Bak, bunu həll eləməyin çox gözəl bir üsulu var. Bizə nə deyir? Bak, bizə nələri deyir? Net receivable deyir. Isol deyir. Ondan əlavə, baxaq görə net receivable-dan əlavə nə var? Diqqətlə oxuyaq. Net receivable bu qədər idi. Credit customers amounting bu qədər. Debts bu qədər. Specific allowance deyir. Gözəl. Amma məndən net receivable istəyir. Əla. Burada eləməli olduğum bir məsələ var. Net receivable receivable-dan eyni şey deyil. Bunu bir dənə belə deyək də aydınlaşdıraq birinci. Net receivable receivable-dan eyni şey deyil. Tamam? Və burada net receivable verir. Bir tərəfdən də sales verir. Credit sales verir. Hansı ki credit sales gedib total receivable T accountuna düşür. Net receivable T accountu deyilən bir şey yoxdur. Deməli biz nə edirik? Biz total receivable-da ayrıca yazırıq. Net receivable-da ayrıca yazırıq. Allowance-ı da ayrıca yazırıq. 3 dənə ayrıca belə deyək, sətir açacağım Excel faylda. Bax, yazacağım burada, bax. Total receivables. Ondan sonra biraz altdan yazacağım. Nə yazmaq Allah buna? Total receivables. Altdan yazın. Allowances. Belə yazın. Buradan da yazın net receivables. Net receivables. Okay. İndi ilin əvvəli opening'dir. İl ərzində dəyişmələr olur. Gözəl. İlin sonunda closing'dir. Bax, belə bir cədvəl quracağım. Bunu biraz səliqəyə salaq. Hər şey gözümüzün qabağında olsun. Səliqəli fotoğraf. Bu belə. Bunlar belə. İndi mənə deyir ki, 31 dekabr 2015 ilin əvvəlidir. Bax, bu tarix. Bunlara fikir ver. 31 dekabr 2016 isə ilin sonudur. Buna da fikir ver. 31 dekabr 2015 openingdir. 2016 da closingdir. İndi openingdə sənin net receivable-ın deyir 12.000-dir. Bax, 12.000-i bura yazırsan. Bərabərdir 12.000. Tamam mı? Ondan sonra. Bundan əlavə bizə deyir ki, 2016-cı il ərzində, yəni bu period ərzində 125.000 nisiyə satış olubdur. Bu o deməkdir ki, sənin net receivable-ın yox, sənin birinci növbədə total receivable-ların var. Onlar 125.000 il ərzində artıbdır. Və nəyə görə artıbdır? Credit sales-ə görə. Bax bu formada. Okey? Aydındır bu. Amma bilmirsən opening nə qədərdir. Bundan əlavə bizə nə deyir? Cash received from credit customers. Yəni, bizə borclu olan müştərilər 115.500 bizə pul ödəyibdir. Yazıram bura cash received. Nə qədər? 115.000. Bundan əlavə nəyimiz var? Bunu dedi bizə çox gözəl. 31 dekabr 2016 ilin sonunda Boris decided to write off debts 7.100. 7.100 qədər də borcu birbaş silmək nəzərdə tutdu. Yəni, irrecoverable debt-i var, 7.100. Bax, o irrecoverable debt var. Bax, o 7.100-də buradan çıxılmalıdır həmçin. Tamam mı? Ondan sonra nə deyir bizə? Deyir ki, allowance isə increasing specific allowance deyir. Başqa allowance-dan söhbət getmir. Yəni faizlə danışmır. Deməli, allowance-lar ancaq spesifik olaraq yaradılır. Tamam mı? Yəni, bir və yaxud bir neçə adama görə allowance yaradırıqsa, bu spesifikdir. Faizlə yaradırıqsa, bu spesifik deyil. Amma elə misallar da var idi ki, keçən dərsdəki kimi, həm faizlə var idi, həm də spesifik var idi. Orada oca hesablama biraz mürəkkəbləşirdi. İndi, spesifik allowance deyir, başqa heç nə demir. Deyir ki, spesifik allowance-ım 950 qədər artıb. Aha, yazıram bura. Increase in allowance. Təbii ki, bu total receivable-ın altına düşməyəcək. Allowance-a düşəcək.
950 kadar artık deyir mənə. Tu 2100. Tu 2100 deyirsə, bu demektir ki, ilin sonundaki nəticə 2100 olub. Yəni, 950'dan 2100'a artıb deyə bir şey yoxdur. 950 qədər artıb by söz önünə görə oradan bilirik biz bunu. Neçəyə artıb? 2100'ə artıbdır. Bak, bunun mənası budur. Onda deməli, opening allowance da bərabər imiş. Sən demə 1150'yə. Həm də olsun. Buradan sən artıq bildin ki, total receivable ilin əvvəlində nə qədər verir? Bak, bu bərabərdir. Bu, üstə gəlsin bu. Total receivable 13150'ymiş və sənin closing total receivable'ında 16050'dir. Buradan da sən bildin ki, sənin net receivable'ın ilin sonunda 13950'dir. Bəsalam. Eğer başka bir şey yoxdursa bundan sonra, heç nə yoxdur. Bizden de fikir verir ki, nə istəyir, baba, tapılması ən çətin olan şey, hesablanmanın ən axırıncı mərhələsini. Bak, gördün mü? 13450'nin tapılacağı. İndi biz tapacağıq görək, niyə görə elə olubdur? Bu səhvimizi araşdıraq da bax. 13950 yazmışam, amma 13450 olmalıdır. Nəyisə burada səhv nəzər almışam, böyük ehtimalla. Deməli, məsələ nədir? Bax, bu 115500'ü mən 115000 olaraq yazmışam. Yəni, bütün məsələ bundan ibarət imiş. Bura bir 5 əlavə eləsən, fikir, 13450 oldu cavab. Düppədüz, deməli, cavabımız oldu B bəndi. Bu formada. Deməli, 167 nömrəli misal. Buradan tez 167 yazırıq bir dənə. Və deyir ki, bizdən nə istəyir? Bu qədər rəqəm veribsə, baxın, birinci görün mənimdən nə istəyir ki, boş yerə hər şeyi nəzərə almayayım. Məndən deyir ki, revenue figure nədir? Yəni, il ərzində olan revenue. Satışlar istəyir məndən. Yaxşı. Revenue-nu da biz nədən tapa bilirik? Receivable T account-undan tapa bilirik. Ona görə biz avtomatik olaraq tez buradan MC6HBO bir dənə buradan T account qururuq. Alt, H, B, right. OK. Buradan yazıram. Receivables. Control. Account. OK. Bunu da qeyd elədik. İndi opening receivable 34500'dür. BD 34500'dür. Gözəl. Ondan sonra cash received from credit customers 247790. 247-790. Təbii ki, bu kredit tərəfdə yazılacaq məntiqlə. Cash received. Okay. Ondan əlavə olaraq, bizə deyir ki, contra with payables. Contra nədir? Demişəm sən onu. İndi deyirəm sənə. Bax, contra entry eyni zamanda həm receivable-ın, həm də payable-ın azalmasıdır. Yəni, onun double entry-si credit receivable, debit payable olur. Niyə görə belə olur? Əgər bir nəfərin sənə həm borcu varsa, həm də sənin ona borcun varsa, onda hər ikiniz kontra edirsiniz. Hər ikiniz kontra edirsiniz. Başlayıq. Hada qalmışdı? Kontra. Məsəl üçün, şəxsənəm adında bir dənə müştəri var. Bu şəxsənəm eyni zamanda da mənim təchizatçımdır. Şəxsənəmə mən 500 manat borcum var, 600 manat da alacağım var. Şahsənəmə deyirəm ki, mən sənə 500 manat verib, sonra səndən 600 manat almaq əvəzinə. Gəl sənə 100 manat verim. Daha doğrusu, sən mənə 100 manat ver, söhbətin başını bağlayın. Bunu eləməzdən qabaq da deyirəm ki, şahsənəm, bax, mən öz hesablarımda yazacağım ki, debit, payable şahsənəm 500, kredit, receivable şahsənəm 500. Tamam mı? Sən də eynisini öz hesablarında eləyərsən. Bax, buna deyirlər kontra. Ona görə kontra eyni zamanda həm receivable azaldır, həm də payable azaldır. Okay? Ona görə də fərqi yoxdur. İstəyir receivable account olsun, istəyir payable account olsun. Hər ikisində əks tərəfdə yazacaqsan. Yəni, onları azaldan tərəfdə yazacaqsan mütləq şəkildə. Ona görə də mən buradan, bax, kontra with payables 1200 deyil. Götürürəm, kredit tərəfdə yazıram. Bu heç. Yazdım bura kontra. Bundan əlavə
Cash sales'ım var. Cash sales'ı receivable account'a yazabilirim. Ama mənim revenue'dur. Bax, buradan yazıram revenue. Və buradan revenue həm cash olur, həm də kredit olur. Elə deyil. Revenue'nun cash hissəsi nə qədərdir? 24.000'dir. Sonra kredit sales'lərdə tapanda hansı ki onu mən receivable control account'dan tapacağım. O ikisinin cəmi mənə verəcək total revenue. Tamam mı? Çünki hər ikisi revenue'dur. Heç birini ignore eləyə bilmərəm mən sonunda. Amma bu cash'i də götürüb bura daxil eləyə bilmərəm. Ayrı-ayrı hesablamalıyam, nəzər almalıyam hər ikisini. İndi irrecoverable debts biz bilirik ki, mütləq şəkildə receivable, total receivable. Receivable deyəndə bu total receivable-dır, yəni net receivable deyil. Net receivable account deyilən bir account yoxdur. Biz receivable account deyiriksə bu total receivable deməkdir. Net receivable deyil. Və buradan sərgəli formada 18600-ü kredit tərəfində yazırıq. 18600 qeyd elədik və 18600-ü kredit tərəfində qeyd elədik. Adını da yazdıq. Irrecoverable debts. Buradan copy paste edək, əziyyət olmasın yazmaq bu formada. Ondan sonra increase in allowance or decrease in allowance fərqi yoxdur. Bunların heç biri receivable T account-da yazılmır. Çünki onların yazıldığı ayrıca bir T account var. O T account-un da adı allowances for receivables T account-udur. Yəni malı mala qatmaq olmaz. Yəni bu receivable-ın məbləğini nə alır? Bəli, total receivable-a heç bir dəxli yoxdur. Çünki buradakı receivable, bax, bu receivable. Bax, bu misaldakı total receivable-dur. Mən buradakı increase-i 950 götürüb bura yazdım, yox. Bu receivable allowance-ın altında nəzərə aldım. Eynisini də burada edirəm. Bax, bu total receivable-dur və bura increase or decrease in allowance-ı yazmıram. Okeydir. Tamam. İndi, discounts received. Discounts received mənə edilmiş endirimdir. Mənə də endirimi təchizatçı eləyə bilər. Mən müştəri elədiyim endirimə discounts received deyilmir. Discounts allowed deyilir. Ona görə buna söhbət heç bir adiyyəti yoxdur. Closing receivable, yəni CD 45.000'dir və CD-ni təbii ki kredit tərəfdə yazıram. Sırf hesablama məqsədlərinə görə bərabərlik düz olsun. Nə qədər? 45.000. İndi burada debitlər tərəfdə çatışmayan bir zədənə məbləğ var. Artım. O artım da normalda kredit sales olur. Başqa bir şey demirsə əgər bizə, hamısını kredit sales olaraq qəbul edirik. Bax, bunların cəmi bizə verir nə qədər? Gəl bunu hesablayaq. Bax, belə. Cəmini hesablayaq bunlar. Hadi, hadi, toplan. Və bundan bir dənə də bura əlavə edirəm. Total olaraq. Və bu da bərabər olacaq. Bu çıxasın. Bu 2 bərabəri düz gəlsin. Deməli credit sales gördüyün kimi bərabər oldu 278.90'a. Cash sales-ı da nəzərə alanda ikisini bir yerdə. Mənim total revenue mənə verməli 302.90. Və o da gördüyün kimi D bəndidir cavab. De görüm nəyi başa düşmədin. Ya Allah. Mən heç bir problem yox. Buyur. Başa düşmədim. Biz başqa cür ala bilmərik o kredit sales. Başqa cür də ala bilərik, bəli. Buradan məsələ çıxır. Mən başa düşdüm, sən nəyə başa düşmədin? T account başa düşmədin sən. T account-un axırda hesablanmasını. Əhsan. Onun hesablamanın ikinci bir qaydası da var. Onu da həmçinin izah edeyim. Bax. Necə hesablayırlar? Yazırlar BD. Tamam mı? BD nə qədərdir? Bax, bu qədər. Okey. Yazırsan bunu bura. Sonra bax, bunları götürüb yazırsan. Hansı ki, bunların hər biri belə deyək. Hansı ki, bunların hər biri rəqəm olaraq 247, 790. Receivable azaldı da məntiqin. Ondan sonra 1200, mənfi 1200. Ondan sonra mənfi 18600. Bax, bu formada. Ondan sonra bizə deyir ki, bax, CD, yəni nəticə fərq. Əgər 45.000-dirsə, onda artım, yəni kredit
sales nə qədərdir? Bu da x-dir. Okay. 34500 çıxılsın bu, çıxılsın bu, çıxılsın bu, üstə gəlinsin bu bərabərdir 45000. Okay. X burada nəyə bərabər olacaq? Götür özündən tənliyi qur. Tənliyi qursan cavab sənə istəyirsən inan, istəyirsən inanma. X burdan bərabər olur. Vallahi billahi 278.090. Belə həll edə bilərsən bu formada. Yəni burdan kredit sales-ı tapıb gətirib burada yerinə yazandan sonra da nağd satışları da nəzərə alırsan, o da sənə verir total sales. İndi bax bunları mən götürdüm eynən, eyni formada. Bax bu 168 nömrəli misal var ya. Orada necə etsə o formada da bax kopyaladım bura. Cəmlər eyni verir mənə. Bu misalı həll eləməyin ən sadə forması nədir? Götürürsən bunları, bax bunları. Irrecoverable, debtdir, nədir, hər nədir. Bax bunların rəqəmlərini götürürsən, yazırsan bura. Səliqəli şəkildə. Ondan sonra BD kontra, bax bunların da rəqəmlərini götürürsən, yazırsan bura. Ondan sonra discount received, cash sales, credit sales və s. Vay, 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 vay. Burada nəyisə mən əksik yazmışam. Burada nəyisə əksik yazmışam. Nədir o əksik yazdığım şeylə? Düzəldək onu. Burada nəyi yazmamışam? Discount receive-i yazmamışam. Okay. Credit. Necə? Credit sales yazmamışam. Discount receive. Okay. Credit sales. Onda kredit sales-ı da yazanda bu rəqəmləri götürüb bura yazsam bunlar verir mənə bunu. İndi sadəcə olaraq sən mənə deyəcəksən. İndi burada nümunədə deyir ki, bax bunu yazam. Belə deyir də general ledger-dən çıxarılır və mən belə baxanda görürəm ki, burada bəzi şeylər səhvdir. Məsəl üçün kontra kredit rəddi yazılmalı, debitdə yazılıbdır. Ondan sonra discount received-in bura heç bir aidiyyəti yoxdur. Allowance-daşı increase-in və ya decrease-in heç bir aidiyyəti yoxdur. Amma bunlar götürüb yazıblar bunları bura. Bunu sadə formada hesablayanda bax belə hesablayırsan. Closing balance onsuz da səhvdir. Yəni, çünki sən götürüb hər şeyi tərsinə yazanda, bu da onların fərqidir də, elə deyil. Avtomatik səhv verəcək. Closing balansı təzədən tapacaq biz. Onu tapmazdan qabaq bir-bir bunların hamısını yazıb bu formada çək eləmək lazımdır. Yazdım opening balance. Kontra azaldır, yoxsa artırır normalda receivable-ı? Ayrıca, evet, ona görə bunu mənfi olaraq yazacaqsan. Ondan sonra discount received-in aidiyyəti yoxdur. Ona görə bunu siləcəksən. Credit sales artırır, yoxsa azaldır? Qalır. Cash sales sən mənədir. Ay, sağ ol, sidirəm onu. Irrecoverable debts artırır, yoxsa azaldır? Azaldır. Ay, sağ ol. Mənfi. Ondan sonra increase in allowance bəs? Ay, sağ ol. İndi cash received from credit customers artırır, yoxsa azaldır? Azaldır. Bana belə edib. Ondan sonra bunu biraz yuxarı çəkəndən sonra closing balance olur 93.620 və gəlirsən bura, səndən nə deyir? Correction-dan sonra carried forward, balans CD yəni nə olacaq? 93.620, bax bu formada həll edirsən, bu bir. İkinci olaraq da, yəni bax bunu belə də həll eləmək olar. Bax bir CD balans var ya, buradan siləcəksən. Bax buradan da T-account üstündən də eləmək olar, amma məsləhət görmürəm. Məsələn, bu doğru tərəfdə yazılıbdır. Increase in allowance burada yazılmamalıdır. Cash received from credit customers doğru tərəfdə yazılıbdır. Ondan sonra kontra kredit tərəfdə yazılmalıdır. Götürüb debit tərəfdə yazıblar. Ona görə bunu buradan silib atırsan bura. Sildik bunu. Discount received-in heç bir aidiyyəti yoxdur. Credit sales yerində qalır. Cash sales-i silirsin. Və salam, CD də sənə verir. Bax, bu çıxılsın. Bu üçünün cəmi. 93.620. Bax, bu formada hesablaya bilərsin. Və salam. Neville'in Receivable Ledger Control Account-u göstərir ki, ilin sonunda adjustmentləri eləməzdən əvvəl 58200 balansı var imiş. Yəni 58200 receivable-a biz adjustment həyata keçirdəcəyik. Aşağıdakı punktları bir-bir oxuyub. Qeyd etdim burada receivable-ları total. Total receivables. Net deyil, total. Çox adam total receivable-dan net receivable-ı səhv salır bir-birindən, amma eyni şey deyil. Bundan əlavə bizə deyir ki, 8900
Receivable da silmeye kararına gelip. Okey, gelin 800.900'ünü de silelim. Ama eyni zamanda her ihtimala karşı irrecoverable debt expense maddesinde biz bu 800.900'ü SPL hesabatında, yani qeyd edeyim, xərc olarak. Tamam. Bundan sonra neyimiz var? He also decided to make specific allowance. Allowance da yaratmak istiyor. 1300, ondan sonra 750, bir de 1416 gelir. Okey, onda allowance 2'ni qeyd edelim. Allowance 2, çünkü ilin sonu olan allowance, allowance 2 olur. Yani closing allowance. O mənada 1351, 1350, üstüne gelir. Bundan alava 750, üstüne gelir. 1416. 1416. Verdi bize 1300, 3516. Allowance 1'i de qeyd edelim. Allowance 1. Bize deyir ki allowance 1, yani keçen ilin sonunda olan allowance, bu ilin əvvəlinde olan allowance'dır. 5650'dir. Qeyd edelim 5650. İndi onda fikir verin, increase yox, decrease olubdur. Decrease ne kadar olubdur? Decrease allowance'da olubdur. 2134. Ve siz de bilirsiniz ki, şöyle, tabii ki, allowance'da decrease varsa, bu kredit olarak gedir SPL'de recoverable debt expense maddesi altında oturur. Hansı ki o recoverable debt expense'leri azaldır. Ve bizim indi SPL hesabatında bu informasiyalarla bağlı olmalı olan məbləğimiz ne kadardır deyə soruşsa, 6766 olarak cavabı götürə bilərik. Bu kadar. 170 nömrə. Deyir, iyulun 1-i 2015-ci ildə V Corporation Allowance for Receivables 48.000 alıbdır. İndi bu 1 iyul ilin sonunu 30 gün göstərdiyinə görə 1 iyul opening balansdır. Buradan yazaq opening və aşağıdan da closing. Təbii ki bir dama aşağı, biraz böyüdəyik bunu. Və allowance sevmiyorum bu ü hərfini. Allowance for receivables. Okay. Allowance for receivables. Burada maksimum olacak total receivables. Burada da olacak net receivables. Bu belə. Bundan əlavə baxaq görək bizdə başqa nə var. Deyir ki, ilin əvvəlində allowance 48.000 idi. Hala, qeyd edək 48.000. Okey. Sonra 30.2016, yəni ilin sonunda receivable 838.000 olubdur. 838.000. Bundan əlavə qərarı alındı ki 72.000 bundan silinsin. Aha. Gəlin buna 72.000 silək. Çıxaq 72.000. 766.000 qaldı. Bundan əlavə deyir ki, ilin sonuna allowance 60.000 olmalıdır. Okey, 60.000 eləyək. Onda avtomatik net receivable bərabər olur. Bu xana çıxılsın, bu xana. Və ilin əvvəlinə olan receivable'ı bilmədiyimizə görə, ən azından ilin sonunda olan net receivable'ı bilirik. Və cavab da bizdən ilin sonunda olan trade receivable, yəni total receivable, allowance və net receivable istəyir. 766.000 çıxılsın, 60.000 eləyir, 706.000. Yəni belə sadə, qeyri-adi bir şey yoxdur, ona görə də cavabımız verir B bəndi. 171 nömrəli misala baxaq indi. Yəni buradan bunları biz silək. Okey, bunları silək. Deməli bizə deyir ki, il ərzində satışlarınız 7 milyon olubdur. Gözəl. Ondan əlavə bizə deyir ki, ilin sonundakı receivable bu satış məbləğlərinin 5% qədər olmalıdır. Lap gözəl. Bunu vuraq 5%-ə. Bundan əlavə bizə deyir ki, sizin allowance-ınız dilin sonunda olan receivable-lar 4%-nə bərabərdir. Daha doğrusu allowance ilin sonunda olan receivable'ın 4%-nə bərabərdir. Onda allowance 2-miz bizim olmalıdır. Nə qədər olar? Olmalıdır
Bu 350 minin 4 faizi qədər. Bundan əlavə bizə həmçinin bildirir ki, ilin əvvəlinə olan allovansdan isə bu 20 faiz çoxdur. Bax bu cümlə. Bu deməkdir ki, ilin əvvəlinə olan allovans x idisə, bu 120 1.2 x-dir. Yəni ilin əvvəlinə olan allovans 100 faiz idisə, bu 120 faizdir. 20 faiz artıb yəni ilin əvvəlinə olan allovans 20 faiz artıb olub 14 min. Onda ilin əvvəlinə olan allovans sadəcə olaraq bizə verəcək 11.667. Bunu da belə yuvarlaqlaşdıraq. O zaman allovansda olan increase, allovansın artması bizə verir 2.333. Bu SBL hesabatında recoverable debt expense-ə gedir 2.333 olaraq oturur. Bundan əlavə həmçinin bizə bildirilir ki, sonradan bildirilir ki, during the year, irrecoverable debts amounting 3200 were written off. 3200 de irrecoverable debt olub. Ama bunu bize sonradan bildirdi. Irrecoverable debts 3200. Okey, o zaman onda mənim həmçinin 3200 qədər də expense-im artır SBL hesabatında. Bundan əlavə nə bildirir? Deyir ki, 450 də bərpa olubdur. O zaman yəni buradan biz qeyd eləyək recovered. Buradan qeyd eləyək belə 450 qədər. Bu 450 məbləğdirsə SBL hesabatında buradan çıxılmalıdır. Cavabımız olur 5083. İndi burada böyük ehtimalla beyninizdə bir sual yaranacaq ki, bəs ay müəllim, niyə görə biz bu 3200-ü hesablama zamanı, baxın, burada 35 mindən çıxmadıq. Niyə görə biz buna çıxmadıq? Götürdük 35 mini birbaşa 5 faizə vurub allovansı tapdıq. Aha, indi məsələ nədir uşaqlar burada? Məsələ budur ki, bax bu punkta başlayanda diqqətlə baxın uşaqlar. Bu punkta başlayanda in the year end deyir. In the year end ilə başlayır. İlin sonunda əlində bu qədər satış qalıbdır və ilin sonunda sənin receivable-ların bu satışların 5% qədər olubdur. Tamam mı? Bu punkta başlayanda isə during the year deyir. Yəni il ərzində deyir. Yəni belə deyim sizə uşaqlar. Əslində bu hadisələr, bu punktdakı hadisələr baş verdikdən sonra, bu abzasdakı hadisələr baş verdikdən sonra bu abzasdakı hadisələr baş verib. Baxın, zaman ardıcıllığı məsələsi var burada. Və salam. Ona görə də biz o 3200-ü hesablamaya qatmırıq. Ümumiyyətlə, imtihanda da belə bir şey olsa, diqqətlə fikir verin, əgər isə desə ki, irrecoverable debt il ərzində silinibdir, written off, Day of the year, which nə fikir verin uşaqlar? Day of the year were written off. Ona diqqət edin. O zaman orada özünüzə ekstra əziyyət verməyə tez yoxdur fikirləşməkdə. Və salam. 1 yanvar 2013-də Tiptoes Trade Receivables 10 min idi. Yəni ilin əvvəlində. Aşağıda verilənlər isə 31 dekabr 2013-də tarixində bitən il ərzində baş verən hadisələrdir. Gözəl. Gəlin hamısını bir-bir nəzərə alaq uşaqlar. 172 nömrəli misal. Kaplan 172. Deməli bizdə Sakitləş. Deməli opening receivable bizdə 10 mindir. Gözəl. Bundan əlavə credit sales var. Credit sales 100 mindir. Təbii ki, bu bizim receivable-ları artırmalıdır. Bundan əlavə cash receipts var 90 min. Hansı ki, bizim receivable-ları azaltmalıdır uşaqlar. Ondan sonra contract with payables mütləq şəkildə receivable-ları azalır. Azaldır. Payable-lar da olsaydı, payable azaldacaqdır. Eyni anda həm receivable-ı, həm də payable-ı azaldır. Əvvəlki misallarda qeyd etdiyimiz kimi.
Discount receipt'in receivable control account'a hiçbir aidiyeti yoktur. Cash receipts include mean in respect of receivable previously written off. Aha, deməli bu cash receipt var ya 90 min. Şöyle, bunun receivable hiçbir aidiyet, bunun min hissesinin receivable hiçbir aidiyeti yoktur. Soruşun niyə? Çünkü o 1000 manat məbləği double entry'si olur debit. Cash credit irrecoverable debt expense. Bu double entry'nin hər hansı bir tərəfində receivable görürsünüzsə mənə deyim, mən onu receivable control account'da nəzərə alım. Qalan bütün 89.000 cash receipt'in double entry'si isə olur debit. Cash credit receivables. Və closing receivable'ımız bu səbəbdəndir ki, bizə verir 21.800. Okey, gəlin baxaq cavablarımıza. Aha, bizim 21.800 cavabımız yoxdur. Gözəl. Deməli, mən nəyisə burada səhv edirəm. Araşdırdım, heç bir səhv yoxdur. Sadəcə olaraq bu 800-ü burada müsbət yazmışam. Ona görə cavabım düz gəlmir. 800-ü mənfi olaraq qeyd edəndə 20.200 verir cavab bizə B bəndir. Bu formada davam edək. İndi isə 173. Şurada 173-ünə bölüm salacağını oxuyaq. Deyir ki, had been notified that a customer has been declared bankrupt. Deməli, bir şurada double entry is correct. Bizim müştərilərimizdən biri bankrupt olubdu. Hansı ki, buna görə biz allowance yaratmışdı uşaqlar. Gəlin belə eləyək. Gəlin, hər şeyi başdan sonuna qədər yazaq uşaqlar. Kaplan nömrə 173. Okey. Gəlin deyək ki, bizim ilin əvvəl, ilin sonunda olsun. Hər nəysə. İl ərzində bizim allowance-ımız yox idi. Bir dənə müştərimizdə şübhələndik və ona allowance yaratdıq. Nə qədər? 1000 manat. Okey. 1000 manat allowance yaratdıq, credit allowance yazdıq və debit irrecoverable debt expense yazdıq və başqa heç bir allowance-ımız yoxdur. Okey, belə yadda saxlayaq şuralar, baxın. Deyək ki, bu keçən ilin sonuna olan vəziyyətdir. İndi isə növbət ilə keçmişik və sadə formada eləyək hər şeyi. Həmin müştəri ilə bağlı biz öyrənirik ki, həmin müştəri ölübdür. Keçən ilin sonunda bizim verdiyimiz double entry nə idi şuralar? Debit irrecoverable debt expense idi. Elə mi? Və kreditdə allowance idi. İndi keçən il bitdi, bu söhbət bağlandı və deyək ki, keçdik növbəti ilə. Növbəti ilə keçəndə bizim expenslərimiz sıfırlandı. Ona görə recoverable debt expenslər də sıfırlanır və digər expenslər də, inkamlar da və s. dəyişir. Bunlar artıq başqa inkamlar və s.dir növbəti ildə. Buldum bir balaca dəyişək buradan ki, hər şey düz gəlsin. Okay. İndi bu ilə keçmişik və bu il bu müştərinin biz bankrot olduğunu eşidən kimi götürüb avtomatik allowance-ı sıfırlamırıq il ərzində. Şuralar, yadda saxlayın. İl ərzində verdiyimiz double entry belə olur. Credit total receivables, yəni total trade receivables 1000 qədər silirik. Debit isə irrecoverable debt expense veririk. Yadda saxlayın. Bunu belə verəndə bizim buradan receivable-larımız 1000 qədər azalır. Bunu bir balaca düzəldək şuralar. Sadə şəkilə gətirir ki, çaşdırmasın bizi. Aha, çıxırıq buradan 1000 və qarşılıq olaraq da irrecoverable debt expense-i biz 1000 qədər artırdıq. Və sonra il sonuna gələndə isə biz baxırıq ki, bizim allowance-ımızda məbləğ 0 olmalıdır. Yəni, allowance birimiz 1000-dirsə, allowance 2 0 olmalıdır. Deməli, allowance 1000 qədər azalıbdır. Allowance-ın azalmasının double entry-si də olur. Credit irrecoverable debt expense 1000, debit də allowance 1000. Bu debit allowance, yəni double entry formasında bu belə işləyir. Debit allowance çıxılsın 1000, qeyd edirsiniz. Credit irrecoverable debt expense isə 1000 qədər kredit edirsiniz. Irrecoverable debt-i 1000 qədər kredit edirik və irrecoverable debt hesabımızda da məbləğ gördüyünüz kimi 0 olur bu il üçün və allowance-ımızda da məbləğ 0 olur bu il üçün. Ancaq əlimizdə olan double entry step 1-i çıxmaq şərti ilə, çünki step 1 birinci ötən ilə aid double entry idi. Step 2 və step 3 isə bu ilin double entry-ləridir. Və bunların ikisini eyni anda nəzərə alanda bizim əlimizdə sadəcə qalır debit allowance
debit allowances for receivables min kredit total receivables min. Ona görə BPP revision kitdə bu cavabı götürməyi sizə çaşdırmasın. Əslində il ərzində əgər bizdən soruşsa ki, il ərzində bunun borcunun bu irrecoverable debt ilə bağlı double entry necə olmalıdır? Bu double entry yalnız budur. Ona görə də buradakı cavab məntiqli olar ki, debit irrecoverable debt expense versin, recoverable debts account. Kredit isə receivables, ledger control account versin. Bu daha məntiqli bir double entry-dir. Bu da cavab olaraq qəbul edilə bilər. Məsələn, debit allowance, hansı ki bu Kaplan'da bunu belə götürür və üzr istəyirəm, BPP revision kitabını belə götürür. Ancaq kəş ki, belə deyək, burada qeyd olunardı ki, bu double entry il ərzində mi olan double entry-dir, yoxsa ilin sonuna olan yekun double entry-nə mi bizdən istəyir? Yəni, onu qeyd eləsəkdir, biz işimizi daha yaxşı bilərdik. İnşallah, indi sual burasındadır ki, imtihana əməlin bəs sual düşsə, biz hansını cavab olaraq götürək? İmtihana tamı-tamına bu sual düşsə, uşaqlar, BPP-yə əsaslanır. Çünki illərdir ki, o sualı formada salırlar, ona dəyişiklik də eləndirlər. Yəni, necə yazırlarsa o formada da cavabı biz götürək. Yəni, çünki imtihan BPP formatı əsas götürülərək, belə deyək, cavablar hesablanır. Yəni, ona görə də biz BPP-yə əsaslanırıq. Bu belə. Keçək bir sonraki suala, uşaqlar. Bir sonraki sualımız 174. 174-də bizə nə deyir? Heading tone is old 37500 by its customer at the start. İlin əvvəlində müştərimizdən 37500 qədər alacağımız var idi. Kaplan 174 opening. Opening receivable-ımız 174 mindir mi bu? Üzr istəyirəm. Bu by its customers 37500 üzr istəyirəm. 37500. 37500 qədər bu belə. Ondan əlavə bizə deyir ki 39000-də ilin sonunda idi. Yəni closing receivable-ımızda 37500. Üzüm 39000. 39000. Bu belə. Buna əlavə bizə nə deyir? Deyir ki, il ərzində nağd satışlarımız olubdur 263000. Okey. Buraya yazıram revenue. Buraya yazıram cash. Buraya yazıram kredit. Cash-in receivable account-a heç bir aidiyyəti yoxdur. Ancaq yenə də revenue olaraq qəbul edilir. 263500. Əgər məndən total revenue-nu istəsə, onda total revenue-nu hesablanmasında cash sales-ı nəzərə alacaq, credit sales-ı da həmçinin. Ancaq receivable control account-da onu nəzərə almayacaq. Receivable account-da. Davam edək. Ondan sonra credit sales 357.500-dür. Credit sales, sanki ki, bu birbaş receivable account-da nəzərə alınmalıdır. Bundan əlavə contra olubdur. Contra. Hansı ki, bunun haqqında biz demişik ki, receivable azaldır, 15750. Ondan əlavə, discount received 21400, bu payable control account-a getməlidir, receivable aidiyyəti yoxdur. Recoverable debt isə silinməlidir, bəli. Recoverable debts. Recoverable debts 10500. Mənfi olaraq qeyd edirik. Ondan sonra, spesifik allowance-ın artması və yaxud azalmasının receivable control account-a heç bir aidiyyəsinin aidiyyəti yoxdur. Elə allowance account-da adjust edilməlidir. İndi bizdən nə istəyir? Görəsən. How much cash received from credit customers? Okay. Deməli, cash received from credit customers. Baxın, burada olmalıdır. Heç bizə bu da lazım deyil. Şu olur. Heç bizə bu da lazım deyil. Bizə sadəcə olaraq burada tənliyik qurub bu tənliyikdən x-i tapmaqdır. Belə deyək, 37500 üstə gəlinsin 357500 çıxılsın 15750 çıxılsın 10500 çıxılsın x bərabərdir 39000. Buradan x nəyə bərabərdir? Uşaqlar, x bərabər olacaq təbii ki, bunların cəmini sadə riyazi
təndiyin həlli qaydasıdır bu. Çıxılsın bu 329-750. Ona görə də cavabımız bizə verəcək A bənd. Bu formada. İndi isə keçək bir sonraki suala. Sadə riyazi təndiyidir. Buyurulur ki, əvvəlcə qeyd edək burada. 175. Buyurulur ki, the sales revenue 2 milyondur and receivable'da bunun 5% qədərdir. Okay. Yəni buradan bir misalımız var idi yadınızdadsa. Bunu götürək, kopyalayaq. Qeyd etməli buna bənzər bir şey olacaq. Rəqəm dərisi də burada. Görək bizdən nə istəyir. Sales 2 milyondur deyir. Və receivable'da bunun üzüştürəm, necə faiz idi? 5%. 5% qədərdir. Gözəl. Yəni 100 min bizim receivable'ımız var sonunda. Və bundan əlavədə bizə deyir ki, allowance yaratmaq istəyirik 4 min. Gözəl. Və bu spesifik allowance olacaq. Spesifik allowance 4 min. Which would make the allowance 1/3 higher than the current allowance. Hansı ki, bu cari allowance'dan 3-də 1 qədər çox olacaq. Buna diqqət edin. Şöyle, bunu səhv tərcümə eləməyin. 3-də 1 dəfə demir. 3-də 1 qədər deyir. Yəni, bu burada allowance 2-ni yaradacaq. Allowance 2 olacaq 4. Bu isə deyək ki, x-dir. Və buradan yadda saxlayayım. X üstə gəlinsin. 1 bölün x vurulsun 1 bölünsün 3 qədər. Yəni baxın belə bir şey deyir bizə. Okey, hər nəsə. Bunu silək. Bunu bir formasını taparıq. Yəni bu əslində bərabərdir 4000 bərabərdir x üstə gəlinsin x vurulsun 1 bölünsün 3. Hansı ki bu da bizə verir 1 bölünsün 4x. Yəni 1 bölünsün 4x əgər 4000-ə bərabərdirsə 1 bölünsün 4x. Bu o deməkdir ki x bölünsün 4 bərabərdir 4000-ə. Şolar. Bərabər olur 4000-ə. Bərabər olur 4000-ə və x buradan bərabər olur nəyə? X buradan şolar bərabər olur təbii ki 1000-ə. Və biz bildik ki özür istəyirəm. Burada bir balaca dəyişikliyi var. Bu bizə 4-də 3x verirdi şolar. 4-də 3x. O zaman x buradan 1000-ə yox, x bərabər olur 3000-ə. Özür istəyirəm, yəni bu belə qeyd edək. Bildik ki, buradakı məbləğ 3000 verir bizə. Buradakı məbləğ 3000 verirsə, o zaman increase olur, şolar, 1000 qədər. Və increase oldusa 1000, irrecoverable debt expense 1000 qədər məbləğ gedəcək. Bundan əlavə baxaq, görək nəyimiz var bizim. Profit deyir ki, necə etkilənəcək bunu? Profit təbii ki, şolar 1000 qədər azalacaq. Çünki sənin irrecoverable debt expense-in 1000 qədər artırsa, sənin profitin də 1000 qədər azalmalıdır məntiqən SQL hesabatında. Daha bunun çox detallarına getmirəm. Yəni bu qədər hesab edirəm ki, izah kifayətdir. Sadəcə olaraq buradakı çətin nüans, baxın, bu cümləni düzgün başa düşməkdir. Burada sadəcə bizə deməyə çalışır ki, əvvəlki ədədin 3-də 1-ini üstünə gəldikdə 4000 alınırsa əvvəlki ədəd 3000-dir. Yəni həqiqətən də 3000-in 3-də 1-in üstünə gələndə 4000 verir bizə. Sadə olaraq riyazi bir məsələdir. Davam edək. 176 Abacus. Abacus bilirsiniz də yəqin ki nədir? O hesablama maşını olur da ki, Sovetin vaxtında. Abacus bax odur. Və yəqin ki, yadınıza gəlməz. Heç, mən də düzəməli yadıma gəlmiş. 176. Davam eləyək. Vaxtımızı itirməyək Abacusla. 176.
receivables 87 min. Hala qeyd eləyək. Total receivables 787 min. Sonra mənimiz var. Baxarıq. Receivables. Total. Nə qədər dedi bizə? 87 min. Bundan əlavədə həmçinin qeyd edir ki, allowance for receivables da aha, bunu biraz altdan yazıq uşaqlar. Allowance for receivables nə qədərdir? 2500. Started year deyirsə, o zaman bu allowance 1'dir. Okey, bunu biraz da aşağı çəkək. Ondan əlavə. Bizə deyir ki, il ərzində specific debt 800 silinibdir. And other for 550. Total deməli 1350 qədər debt silinibdir. Okey, bu belə. Bundan əlavə bizə deyir ki, the debt of 350 had been written off as a recoverable was previous year was paid during the year. Okay, can SPL hesabatını qeyd edək. SPL-də a recoverable expenses debts expense account təbii ki burada 1350 qədər azalmalıdır ilk növbədə. Bundan əlavə isə 350 qədər artmalıdır. Və bunun da receivable və ya allowance heç bir aidiyyəti olmayacaq. 350-nin yəni. At the year end total receivables 900-dür. Closing receivable total closing receivables bizə verir uşaqlar. 90.000. Gözəl. Görək nə sürpriz var başqa. Allowance da, yəni allowance 2 2300-dür. Allowance 2 2300-dür. Bu o deməkdir ki, bizim allowance-ımız il ərzində dekriz olubdur. Nə qədər dekriz olub? 200 qədər və irrecoverable debt expense-imiz 200 qədər azalmalıdır. Üzr istəyirəm, bunu mən üstə gəl yazmışam. Bu çıxım olmalı idi. 350 çıxılmalı idi. 200-də 1 çıxırıq. Cavabımız qalır 800. Və sonra ona görə cavabımız olmalıdır. Məntiqlən A bəndi. İndi isə 177-yə baxaq. Deyir, an increase in allowance for receivables results in which of the following? Yəni bu, belə deyə də, bayaqdan bizim elədiyimiz məsələdir. Gördüyünüz kimi, allowance nə qədər artsa, bir o qədər net receivable azalır. Və net receivable da current assetlərə gedən receivable-dır. Ona görə də allowance increase olsa, net current assets decrease olacaq uşaqlar. Yəni, bu qədər sadə. Yəni, burada çox fikirləşməli dərinə bir şey yoxdur. Ondan əlavə, 178. At the year end 2017, Chester receivable balance 230 min. He wants to make specific allowance for receivables. Əla. Yəni, 178-ə baxaq. 178, okey. 178-də bizdə nə var? Deyər, receivable balansımız 230 mindir. Təbii ki, bu closing-dir. Closing receivable. 230 min. Yəqin ki, üstündə nəsə adjustment olacaq. Ona görə bir bərabər işarəsi qoyaq. Və bizdə ən sondan profit or loss istəyir. Statement of profit or loss. OK, buradan qeyd eləyək. Və buradan da irrecoverable yazaq. Bu formada lazım olanları qeyd eləyərik. Tamam. Davam eləyək. Bizdən wish to make specific allowance for Emily's debt 450. Specific allowance bu qədər bir yaratmaq istəyir, bu qədər bir yaratmaq istəyir. Total, yəni 450 üstəgəl 980 qədər specific allowance yaratmaq istəyirsə, onda allowance-ımız olacaq şunlar. Sadə formada, yəni allowance 2-dən söhbət gedir. 450 üstəgəlinsin 980. İndi allowance 1 nə qədərdir? Ay məndi. Gəlində baxaq görək allowance 1 nə qədərdir?
Allah olmaz biri ne kadar olduğunu demir bize. Bu demirse onda ben Allah olmaz biri sıfır kabul ediyorum şu an. Allah olmaz bir sıfır olarak kabul ediyorum. Demek increasing Allah olmaz bize verecek 1430 ve sınav 1430'da espanol hesabatına expense olarak gedir. 1430. Ondan alabı bu neydi bizim burada narahat edilir belə. Ondan alabı deyir ki recoverable 11429 kadar silinməlidir. Okey. Recoverable debt siləndə recoverable debt təbii ki 11000 written off. Heç burada əziyyət çəkib bu 230000'ə əziyyət vermirəm. Bir baş buradan expense'ın üstüne gelirim. 11429, 11429 kadar, 12859 kadar benim expense'im yaranır. Ancak benim cevabım bu vermir. Niye göre? Benim opening receive'i bulam şuralar. Bak burada verip en sonda. If the allow was at the start 11700 olsaydı. Okey, 11700. Bakın bunu qeyd edəndə onda bizim allowance'ımız increase olmur. Decrease olur. Decrease olanda ne kadar decrease olur? Gəlin ona baxaq. 10270 kadar. Onda demeli bizde burada müsbət yox. Mənfi kadar. Mənfi 10270 kadar məbləğ qeyd olunmalıdır. Və nəticə etibarından bizim irrecoverable debt expense'imiz total expense olarak 1159 verir bizə. O da debit olarak kalır. Şuralar ona göre cevabımız bizə verir. A bəndi. İndi isə keçək bir sonraki misala. 179'a. Which of the following is not a benefit of providing credit to customers? Verilənlərdən hansı müştərilərə kredit imkanının yaradılmasından əldə edilən mənfəət deyildir? Gəlin baxaq. Deməli, result and increased sales. Tamam. Yani burada bir problem yoxdur. Müştəriyə kredit imkanı verdiyi daha çox gəlib səndən borc götürürlər. Tamam mı? Ona görə satışların həcmi arta bilər. Deməli, encourage customers loyalty. Bəli, sən müştəriyə belə deyək, imkan yaratdıqca o da sənə daha çox etibar edir, sənə daha çox güvənir. Etməyə attract new customers. Bəli, müştəri gedib başqa müştəriyə deyər ki, yəni mən buradan mal alıram, mənə yaxşı şərait yaradır, sən də gəl al. Ona görə yeni müştərilər cəlb ola bilər. Deyə mənə bax, it may improve the cash flow of the business. Şəhər bu yanlış bir söhbətdir. Çünki biz müştəriyə kredit imkanı yaratdıqca biz ondan daha gec pul alırıq. Daha gec pul alanda cash flow hazırki vəziyyət üçün aşağı düşür. Yəni cash inflow aşağı düşür. Ona görə D bəndi benefit deyil. Sayılmaz. 180. Which of the following best explains the purpose of an aged receivables analysis? Aged receivables analysis vaxtı keçmiş borcların analiz edilməsidir. Aged receivables analizini nə belə deyək, ən yaxşı şəkildə izah edir. To ensure that credit is not extended to unapproved customers. Ümumiyyətlə, yəni bir-bir variantları oxuyub vaxtınız olmadan əvvəl analizin nə olduğunu sizə deyim. Vaxtı keçmiş borcları analiz eləyəndə nə görürsünüz? Görürsünüz ki, hansı müştəri nə qədər müddətdir ki, gətirib pulunuzu ödəmir. Hansı müştərilər? Baxın, bunları analiz eləyirsiniz bir-bir. Analiz eləyəndə o bəzi borçlara görə allowance yaradırsınız, bəzilərini irrecoverable debt olaraq silirsiniz gedir. Bəzilərini də hələ ki cari borc olduğuna görə, yəni vaxtı hələ keçmədiyinə görə olduğu kimi receivable-da saxlayırsınız. Yəni bunun bütün işi bundan ibarətdir. Yəni bütün proses bundan ibarətdir və vaxtı keçən borçlar var. Vaxtı keçən borçları da biz ona görə analizə həyata keçiririk ki, zəng eləyək, bir-bir istəyək ki, müştərilərdən gətirin pulunuzu ödəyin. Aydındır? Və ona görə də C bəndi ən düzgün cavabdır. Biz burada keep track of outstanding debts, yəni ödənməmiş borclar var, onların izinə düşürük and identify overdue amounts və vaxtı keçmiş borcları müəyyən eləyirik to follow up, yəni izləmək üçün, dalıca düşə bilmək üçün. Məqsəd budur, yəni uşaqlar. Biz burada nəyəsə sığortalamırıq. Məqsədimiz sadəcə olaraq zəng edib pulumuzu istəməkdir. Aydındır mı? Ona görə bir-bir həmin müştərilərin izinə düşməliyik. Necə ki, siz gedib bankdan kredit götürəndə, baxın, bankın da elə sizə elədiyi budur. Yəni, pulunuzu gec ödəyəndə, vaxtı bir gün keçən kimi tap, bankdan zəng gəlirsə. Cavab ona görə də C bəndidir. Bu belə. İndi keçək 181 nömrəli və sonuncu misalımıza. Ya Allah. Deyir ki, bizə 31 mart 2014, 31 mart 2014 ilin sonudur. The balance on the receivables control account was 425.700. Okey. Gəlin qeyd edək bunu. Kaplan neçə idi?
181. Balance on the receivables, total receivables, yani total 425.700. Bunun alanı bize deyir ki irrecoverable debt 2000'dir. En axırı oxuyaq. What was the expense irrecoverable debt and allowance in the year? Expense deyirsə bizə SPL hesabatına gedəcək məbləği istəyir bizdən. Yəni irrecoverable debt istəyir bizdən. Şöyle SPL hesabatında nə qədər olacaq? Bunu da qeyd edək bəri başdan. İşimizi bilək. İndi receivable-ımız bu qədərdir il sonunda. Recoverable debt recovered 2000. Hansı ki bunun adjust edilməlidir. Bu 425.700-ə bunu xüsusi olaraq vurğulayır. Buradan 2000-i çıxırsınız qəşəng. Eyni zamanda burada expense olaraq qeyd edirsiniz. Bundan əlavə specific allowance-da 2400 yaradırsınız. Allowance 2 yəni. Nə qədər? 2400. Bundan əlavə allowance birimiz də var. Allowance birimiz kim burada qeyd olunubdur? 1900-dür. 1900. Burada bir səhv elədim, özür istəyirəm. Burada bu 2000 recovered-dir deyir. Deməli o 2000-i mən buradan çıxmalı deyiləm birinci növbədə. Onun bir sıfır aidiyyatı yoxdur. Və burada da mən bunu mənfi olaraq qeyd edəcəm. Çünki expense azaltsın deyə. Ondan sonra buradan increase in allowance bizə verir. Bu çıxılsın bu, yəni 500 qədər. Bu da gedir, expense olaraq tanınır. Bundan əlavə nəyimiz var bizim? Bir baş sinəsi borclarda 8466 qədərdir. Yəni expense 8466 qədər də artır və 6966 olur. Uşaqlar. Və salam, bu qədər sadə. Basit formada hesab ümid edirəm ki 180-a qədər olanları eləyəndən sonra 181-i də mənim kimi sürətli işləyə bildiniz. Ona görə çox detallı izah eləmirəm artıq. Və salam, bu qədər uşaqlar. İnşallah növbəti testlərdə görüşənə qədər. Hələlik.